Rusya qüvvələrinin əsas sahələrinin Lugansk və Donetsk vilayətlərini tamamilə ələ keçirməyə yönəldib. Ukrayna ordusunun bölmələri gün ərzində bu istiqamətlərdə 21 hücumun qarşısını alıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Ruslar Bakhmut istiqamətində uğursuz hücum əməliyyatları keçirib. Rus ordusu Avdiv istiqamətində Sevinli və Pirvomaysk yaşayış məntiqlərini hücum edib. Amma nəticəsiz qalıb. Ukrayna qoşunları Marin şəhər ərazisində Rusiyanın 14 hücumunu dəf edib. Bundan başqa, Ukrayna aviasiyası gün ərzində Rusların şəxsi heyətinin və hərbi texnikasının cəmləşdiyi ərazilərə 4, həmçinin Zenit raket komplekslərinə 3 zərbə endirib. Rusiyanın çoxlu sayda PUA-sı məhv edib. Ukraynalıların raket qoşunları və artilleriya bölmələri 2 idarəetmə məntiqəsini, 2 silah və hərbi texnikanın cəmləşdiyi ərazisini, 2 susat anbarını və daha bir mühüm hərbi obyekti vurub. Rusiyanın Ukraynada canlı qüvvə itkisi təxminən 206.600 nəfərdir. Onlardan 400-ü son gün ərzində məhv edib. Bundan əlavə, Rusiya gün ərzində 3 tank, 7 zirehli döyüş maşını, 11 artilleriya sistemi, həmçinin 9 yük maşını və 2 xüsusi texnikasını itirib.